декабре подойдите, пожалуйста. Вы за это огромные деньги получаете, зарплату получаете. С утра ваши солдаты здесь стоят и курят, а уже две пачки там покурили. Лады! Biz bugün döyüş zonası verilişinin ikinci nəfəsi üçün Şuşaya gəldik. Biz bugün Şuşanın Cıdır düzü meydanındayıq. Alt hissədə Topxana meşəsidir və biz döyüş zonası verilişinin ikinci layihəsi, ikinci etapı, ikinci nəfəsi üçün Şuşaya gəldik və çox istəyirdik ki, növbəti mərhələrdə əvvəl 7-17 yaşlılar bir ara yarış elədiyimizdən əlavə olaraq kişilər və hətta qadınlar və qızlar da bizim yarışa gəlsinlər. Bu arada altta olan nömrəyə WhatsApp-a yazıb və Instagram səhifəsinə qeyd eləməklə bizim yarışda da iştirak edə bilərsiniz. Amma bizim qismətdən gəlməyimizlə biz istədim komanda heyətinlə istəyir bizim bütün qeydlər olsun, vətəndaş cəmiyyəti nümayəndələri, jurnalistlər, bütün aktivistlər hamısı Xankəndi yolunu bağlayıb. Biz yerli yarışlardan başqa bizim niyyətimiz başqadır. Bugünləri bu sülh məramlarına üzəyiz. Qırmayın, dağıltmayın meşeleri. Bak siz sülh məramınız, siz bunu görürsünüz. Ve gözümüzle göre göre de siz de bir göz yumursunuz. Ben orada dedim ki, вы знаете, что такое Мират Форец? Он там böyle bakır mənə. Dedim, bu должны мир принести, а не зло. Yani siz sülh getirmelisiniz. Ona göre siz hiç şey eləmirsiniz. У нас есть определенные конкретные требования. Требования наши уже понятно, ясно. И на заявлении тоже здесь отмечено, все понятно, все ясно. Товарищ полковник! Товарищ полковник! Будьте добры, подойдите, пожалуйста, сюда. Это ваша работа. Вы за это огромные деньги получаете, зарплату получаете. С утра ваши солдаты здесь стоят и курят, а уже две пачки там покурили. Yani adi bir dinç əhaliye PK, Qratamlı, baxırsan BTR-lərlə yolu Hal-hazır bizim dostlarımız orada çadır qurublar və ta ki onların rəsmi insanları gəlməyəcək, gedəcək. Çünki bilirsən ki, bizim əsas layihə, əsas işimiz idman layihəsi, gənclər layihəsi və nakamilə mübarizə olmana yanaşı, həm də ekologiya daxı dövlətində bir səhvəti və iki dənə çox məlum yeri darmadağını eləyirlər. Rus sülh məramları buna göz yumur. Hətta yarı zarafat, yarı keçər olar ən ağır silahlar bizim qarşımızda. Mən onlara belə bir söz dedim ki, mən tək sağımız. Bilirəm. Çox gözəl orada vurğuladınız. Mən tək hamınız və orada yenə də cavan xanımlar çox mədəni, çox kulturnu ruslar demişkən, sivil formada ekologiyan şərtləri sülh məramları verirdilər, məcbur edirlər ki, sülh məramları oxuyun, şərtləri bilin. Gördüm. Пожалуйста, ознакомьтесь с требованиями к нашим по отношению к Волгу. Это всего лишь мирное требование, мирная акция, чтобы вы помогли нам остановить это незаконное эксплуатирование месторождений, загрязнение природы, надземных и подземных вод, воздуха, земли. Мы все живем на этой планете. Пока мы не остановим, нам будет сложнее. Hətta o şərtlərin qarşısında onlara çay gətirən də var idi.
Bəli. Amma onlara şirniyyat təklif edən də var idi ki, indi baxmayın deyir, siz də əsgərsiniz. Yani, biz bura təbiətin mühafizəsi üçün gəldik. Bəli, bilirsiniz ki, burada hansı şüarlar səslənir və burada biz sülh məramlılar yox, qarşımızda silahlı qüvvələrlə rastlaşdıq. Çox çətin bir məqamdayıq. Amma yenə də öz tolerantlığımızı, həssaslığımızı nümayiş etdirib, onların əskərlərinə, gənc əskərlərə isti çay, şirniyyat təklif etdik. Amma onlar bizdən bunu qəbul eləmədilər. İnsan onlara münasibət, çox insani münasibətə bəsləndə. Eyni zamanda bu altta topxana meşəsidir. Burana o Azərbaycan əskərləri necə qalxıb, yəni mən sadəcə şokdayam. Və mən də onu deyirəm. Beləlik boyu mən çox istərdim ki, gənclər və yenilənmələr baxıb belə şeylərdən ibrət götürsünlər, bizim yarışlara qoşulsunlar. Yenə deyirəm, bizim gördüyünüz WhatsApp və Instagram-a direktə yaza bilərsiniz. Bizim komandaya qoşulun, L1-dən olun, gənclərdə həmrəy olun, sağ olun. L1. Yəni biz İdman və Gənclər Liqasından başqa dövlətin məsələləri yanındayıq və vətəndaş olaraq biz mövqeyimizi ortaya koyduk. Sözümüzü deməliyik. Müzakirələr devam edir, sonuna kadar gedəcək. Her zulme, her derde dözdük, dözdük. Səbrettik, səbrettik, bezdik, bezdik. Ah, ne kadar olar, gözü yaşlı analar. Artık vaxtdır, üç renkli bayraq dalgalanar. İllər keçdi, ama qurmaz yaramız. İndi tarix yazırsan, canım əsgər balamız. Sənə haqqın halal etmiş ulu torpağımız. Möhkəm dayan arxanda yıkamımız. İndi qaçsın Stepan, çünki xan kəndinə qayıdır xan. Kəndinə qayıdır xan. Kəndinə qayıdır qaçsın Stepan, çünki xan kəndinə qayıdır xan. Kəndinə qayıdır xan.